Xaçmazdakı Qafqaz Konserv Zavodunun açılışı münasibəti ilə təntənəli mərasim iştirakçıları Baş Nazir İlham Əliyev xüsusi ehtiramla qarşıladılar. Yeni istehsal müəssisəsinin açılışı münasibəti ilə qırmızı lent kəsildi. Azərsun Holding şirkətinin mütəxəssisləri yeni müəssisə barədə baş nazirə ətraflı məlumat verdilər. Qonaqlar əvvəlcə Tomat Sexi ilə tanış oldular. Bildirildi ki, Almaniya və Hollandiyada hazırlanmış avadanlıqlar burada ən müasir standartlara cavab verən istehsal müəssisəsinin yaradılmasına imkan verib. Sexlərdəki səliqə-səhman göz oxşayır. Ciddi iş intizamı elə ilk baxışdan diqqəti cəlb edir. Buraya pomidor təkcə Xaçmazdan deyil, qonşu rayonlardan da gətirilir. Müəssisədə çalışanların böyük əksəriyyətini azərbaycanlılar təşkil edir. Tomat sexinin qonşuluğundakı qazanxana da ən yüksək standartlara cavab verir. Zərgər dəqiqliyi ilə işləyən bu qazanxana ümumiyyətlə müəssisənin normal fəaliyyətinə hər tərəfli imkan yaradır. Burada texnoloji rejimə ciddi əməl olunur. Digər sexlərdə olduğu kimi, tomat sexində də az sayda işçinin iştirakı ilə hazır məhsul alınır. Məhsullar yüksək keyfiyyəti ilə seçilir. Qablaşdırma da ən qabaqcıl texnologiya əsasında aparılır. Hazır məhsullar ciddi texnoloji rejimə əməl olunan ambarda saxlanılır. Ambarda maksimum təmizlik hökm sürür. Müxtəlif çeşidli məhsullar xüsusi səliqə ilə yerləşdirilir. Avropaya göndərəcəm, görüm nədir? İndi araşdırma başlayacaq. Piyasayı genişdirmə başlayacaq. Müştərilərin istəkləri başlayacaq. Hangi ambalajda istəyirlər, nədir? Və məqsədimiz gələcəkdə burası bir araşdırma mərkəzi olsun. Ayrıca Azərbaycan diğer müxtəlif yerlərində bunu kiçik-kiçik yerli investorlarla birlikte yatırımlar gelişsin inşallah. Mal ətindən konservlər hazırlanan sex də hamıda razılıq doğurdu. Burada da sanitariya qaydalarına ciddi əməl olunur. Buradakı məhsullar yüksək keyfiyyətli malati, pi, soğan, badımcan, duz, istiot, dəfnə yarpağı və s. istifadə edilməklə hazırlanır. Onun üçün ərz etdim ki, biz bütün qələbətləri ala bilərdik, tabi gəsək. Avtomatlaşdırılmış bu sexdə də texnologiyanın mükəmməlliyi Baş Nazir İlham Əliyevi, eləcə də bütün qonaqları razı saldı.
texnoloji proseslərinin incəlikləri barədə baş nazirə hər tərəfli məlumat verildikdən sonra laboratoriya ilə tanışlıq başlandı. Sözsüz ki, bu cür müasir müəssisənin laboratoriyası da mükəmməlliyi ilə seçilir. Məhsulların keyfiyyətinə nəzarət maksimum diqqətlə aparılır. Onların keyfiyyətinin daha da yaxşılaşdırılması, daha yüksək keyfiyyətli xam malın seçilməsi üçün burada geniş araşdırmalar edilir. Müəssisənin əməkdaşlarının, eləcə də rəhbərliyinin məhsullar fəaliyyəti və istirahəti üçün burada hər tərəfli şərait yaradılır. Müəssisə ilə tanışlıq başa çatdıqdan sonra baş nazir İlham Əliyevə bu qurumda aparılacaq işlər və perspektiv planlar barədə daha ətraflı məlumat verildi.